Yeni Azərbaycan Partiyası Azərbaycanda ən böyük partiyadır, ən böyük parlament fraksiyasına malikdir və bütövlükdə ölkədə islahatların həyata keçirilməsində ən çox məsuliyyəti olan həm də partiyadır. Yeni Azərbaycan Partiyası öz sədri qarşısında, prezident qarşısında öz məsuliyyətini daha yaxşı, Yeni Azərbaycan Partiyası siyasi daha yaxşı anladı və mövcud situasiyada dəyişikliklərin və islahatların dərinləşməsinə yeni formatda dəstək verməsini zəruri hesab etdi. Bunun da ən mühüm məsələlərindən biri də bilirsiniz ki, qanunverici hakimiyyətdə Yeni Azərbaycan Partiyası böyük deputat sayının təmsil olunur, 70-dən artıq deputatı var. Amma qanunverici orqan bu proseslərdə yetərincə geniş, belə deyək ki, islahatlara dəstəkdə tam olaraq yetərincə geniş miqyasda fəaliyyət göstərə bilmir. Bunun Yeni Azərbaycan Partiyasının müraciətində də qeyd olundu və ona görə həm yeni etimad məsələsi idi, yenidən, həm biraz yeri gəlmişən qeyd etmək biraz riskli məsələ idi, amma çox məsuliyyətli bir məsələ idi, həm də ölkədə o məsuliyyəti başa düşərək qəbul edilən bir qərardır. Və eyni zamanda 2016-cı ildə Azərbaycan Konstitusiyasında mühüm dəyişikliklər baş verdi, idarə etmənin təkmilləşdirilməsinə yönələn və eyni zamanda seçki ilə bağlı məsələlər də çox əhəmiyyətli dəyişikliklər baş verdi. Belə dərhal bu dəyişikliklərdən sonra, bir qədər sonra növbədən kənar prezident seçkiləri oldu. Məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi istiqamətində hakimiyyətin başqa bir qolunda əhəmiyyətli dəyişikliklər baş verməkdədir. Belə olan halda parlament bundan kənara qırılmaz, amma parlamentin məsuliyyəti də daha çox Yeni Azərbaycan Partiyası üzərinə düşür və ona görə də belə bir təşəbbüslə çıxış etdi. Bu, qeyd etməliyəm ki, bu təşəbbüs ki, parlamentin buraxılması konstitusiyada birbaşa təsbitini tapmamışdır. Amma bütövlükdə bu təsbitini tapmasına baxmayaraq, yeni institut, parlamentin buraxılması da yeni bir institut olduğu üçün və buna da məsuliyyəti və bütövlükdə bu hüquq cənab prezidentdə olduğu üçün Yeni Azərbaycan çox doğru, onun deputat prosesində çox doğru qərar qəbul edib, bunu cənab prezidentə müraciət etdi parlamentin buraxılması ilə bağlı və cənab prezident də hüququn aleyhini əsas götürərək Konstitusiya Məhkəməsinə sorğu ilə müraciət etdi və bugün Konstitusiya Məhkəməsi artıq həmin müraciətin, parlamentin həmin müraciətinin Konstitusiyanın mənasına və məzmununa uyğun olduğunu haqqında qərar qəbul etdi və belə bir qərar qəbul etdi ki, parlament buraxıla bilər 98 birinci maddəsinə uyğun olaraq, amma parlament buraxıldıqdan sonra da öz fəaliyyətinin növbəti parlamenti qədər davam etdirə bilir. Bugün bu qərar, yəni yəqin ki, bir neçə gündən sonra, yaxın günlərdə cənab prezident tərəfindən də parlamentin buraxılması, yeni növbədən kənar seçkilərin təyin edilməsi ilə bağlı fərman olacaqdır. Bu çox mühüm, məsuliyyətli bir qərar olacaq Azərbaycan cəmiyyəti qarşısında və şübhəsiz ki, bu həm də islahatların dərinləşdirilməsinə və ölkədə dəyişikliklərin bütöv hakimiyyət budaqlarına əhatə etməsinə yeni bir avantaj olacaqdır. Hesab edirəm ki, bu baxımdan da biz tamamilə yerləşmiş bir parlamentin gələcəkdə şahidi olacağıq və bu parlamentdə ölkədə keçirilən islahatlara davamlı olaraq qanunvericilik bazasının əhəmiyyətli, məzmunlu təkmilləşdirərək dəyişməsi ilə dəstəyini davam etdirəcəkdir. Seçkilərin boykot etməsinin mən bir mənasını görmürəm. Seçki nədir? Seçki xalqın həmin, belə deyək ki, qüvvələrə etimad etməz. Seçki Azərbaycanda hakimiyyətin mənbəyidir, xalqdır. Yəni, xalq vasitəsi ilə hakimiyyət budaqlarının formasını. Və siyasi partiyaların da əsas məqsədi hakimiyyətə gəlməkdir. Belə olanda bu əsas məqsədə çatmaq üçün başqa yollar varmı? Başqa hüquqi yollar yoxdur, başqa qanunlu yollar yoxdur. Yalnız və yalnız seçki yolu iləndir. Və hər bir siyasi partiya öz belə də tərəfdaşlarının və proqram məqsədlərinin nail olmaq üçün başda doyulun vəlləri yirmiş üçün seçkilərdə iştirak etməklə, hakimiyyətin formalaşdırmasına iştirak etməklə öz, belə deyək ki, münasibətini, öz proqramını həyata keçirməyə çalışmadır. Əgər hər hansı bir siyasi partiya seçkilərdə iştirak etmək, boykot edirsə, bu siyasi partiyanın yalnız bir-iki mən buradan nəticə çıxartmaq olar. Ya onların yetərincə gücü yoxdur, ya da onlar başqa qeyri-qanuni usullar barədə düşünürlər. Və Azərbaycan cəmiyyəti də, Azərbaycan xalqı da qeyri-qanuni usulları heç vaxt qəbul etməyib, etməyəcəkdir. Bu günləri yalnız və yalnız hakimiyyətə sahiblənməyin yolu seçkilərdən keçir, başqa yoxdur. Və bu baxımdan da, bu dəfələrlə olub, belə deyək ki, radikalların təcrübəsində hər zaman onlar öz gücünə arxayın olmadıqda belə bir boykot yolunu seçirlər. Bu boykot yolu da sadəcə olaraq çox uğursuz bir strategiyadır. Və belə uğursuz strategiya həmin qüvvələrin daimi olaraq elə sistemdən kənar müxalifət kimi fəaliyyətini davam etdirəməsinə gətirib. Amma bir gündə bunlardan tam olaraq imtina edilə bilər. Çünki
sistemdən kənar müxalifətin dəstəklənməsi uzun müddət davam eləyə bilməz. Əgər sistem daxilində istəyirlərsə, hər şeydən əvvəl seçkilərə gedib öz münasibətini bildirməlidirlər, özlərinin gücünü qoymalılar, öz proqramlarını təqdim etməlidirlər. Əgər başqa usullar, Azərbaycan bugün elə gücə malikdir, Azərbaycan cəmiyyəti elə imkanlara malikdir ki, başqa qanunsuz yollarından sadəcə olaraq hakimiyyətə gəlinmək mümkün deyil və eyni zamanda əgər hüquqi aliliyini, qanunun aliliyini istəyirlərsə, hüquqi dövlət, demokratik dövlətin daha da dərinləşməsini istəyirlərsə, hər kəs hüquqi usullardan, vasitələrdən, instrumentlərdən istifadə edərək hakimiyyətə gəlmək barədə düşünməlidir və yaxud parlamentdə iştirak etmək və yaxud digər seçkili orqanlarda iştirak etmək barədə düşünməlidir. Baxın, bələdiyyə seçkilərini boykot edir. Bundan əvvəl nə verdi? Bundan əvvəl parlament seçkilərində, prezident seçkilərini imtina elədilər. Nə baş verdi? Yenə də hansı vəziyyətdə də o vəziyyətdə və tərəfdaşlarını da itirməkdə davam ediləcək bu proses. Ona görə ən yaxşı yol seçkilərdə iştirak etmək və öz strategiyalarını, proqram məqsədlərini göstərməkdir cəmiyyətə. O dəstək alacaqsa, artıq parlamentdə də uyğun qaydada yerlərlə təmin olunacaqdır.